necədir? Atanız vəziyyət stabildir, amma amma mən başqa şey demək üçün gəldim. Sizin qanun əzəlinin cavabını aldıq. Təəssüf ki, siz atanız üçün donor ola bilmərsiniz. Amma biz donor axtarışına artıq başlamışıq. Sadəcə bilməlisiniz ki, bu çox bahalı və çətin bir əməliyyatdır. Siz donor axtarın. Bu barədə fikirləşməyin. Nidar xan, gəlin gedək. Məsləhət məl olasın. Gəlin gedək, sizə dərman versinlər. Nigar zəng vurmuşdu. Füzulinin əməliyyatı üçün pul lazımdır. Nə fikirləşirsən? Mən heç cür ona kömək edə bilmərəm. Bu qəzaya görə küllü miqdarda pul itirmişik. Mənim artıq heç kimə verəcək pulum yoxdur. Ax, sən özün bilirsən, o şikəst qala bilər. Onun da özü sənə qolu. Buna bax, qayğı keç olub mənim üçün. Desin, evdə oturmaqda başı xarab olub. Get başımı başqa şeylə qat. Yaxşı, bəs Nigara nə deyim? Bir şey fikirləş de də. Bunu da mən eləməliyəm. Mən sən yerlə fikirləşməliyəm. O da sən nə lazımsan? Fikirləş, fikirləş bir şey deyil. Qaldı bir də. Zeynal, gəlmisən? Yenə içmişsən. Utanmırsan, Zeynal. İçməmişəm. Hə, görürəm elə. Atan orada xəstəxanada canı ilə əlləşir. Sən elə utanmayıb içirsən də. Ayıb deyilsən, hə? Nə olub, papaya? Elə pis zədələnib ki, əməliyyat lazımdır ona. Heç bilmirəm, nə eləyəcək. Mən gedib papaya deyiməliyəm. Gedirəm, gedib, gedib papaya deyiməliyəm. Diyan, deymə, Diyan. Özüm duracaq. Durarsan. Heç utanmırsan, Zeynal. Mən elə bilirdim, sən ağıllanmışsan. Sən necə var, elə də qalmışsan. Mama, keç yolundan sən canı, gedirəm mən. Heç yana getməyəcəksən. Yıxılıb eləyərsən, sənə də bir şey olar. Zeynal, ged uzan. Səhər açılar, səbr elə. Səhər açılar, birlikdə gedərik xəstəxanıya. Yaxşı. Uzan. Yaxşı. Uzan. Buna bax. Yaxşı. Xəstəxanıya getmək istəyir. Aysel. Aysel, getmə, Aysel. Aysel, getmə. Ata. Sənə sual versən olar. Nə olmuş? Soruş. Sevdiyin insana yalan danışması nə qədər düzgündür? O baxır yalana. Məsəl üçün, nə mənada? Hər mənada. Bəzi vaxtlar insan yalan danışmağa məcbur olur. Bilirsən, niyə? Çünki elə həqiqətlər olur ki, adamın həyatını darmadağın edir. Gözünü yolda qoyur, qulağını səsdə qoyur. Arzularını puç eləyir. Düşünürsən ki, səni sevdiyindən ayrı, ürəyini yaralayan bu həqiqətlər kimi lazımdır. Onda məcbur olsan ki, yalan danışasın. Həqiqət üzə çıxandan sonra o insanı bağışlamaq olur. Bəs eşitməyibsən, deyirlər ki, yalan ayaq açar, amma yerməz. Onda bunların hamısını taleyin hökmünə buraxmaq lazımdır. O, öz işini yaxşı bilir. Bəs əgər mən öz yaralarımla yaşamaq istəsəm? Çünki onlar mənə onu yadıma salır.
ol. Bəzi vaxtlar insan olub keçənləri unutmalı olur. Çünki həyatın özünün sərt, amansız qanunları var. Bugün verdiyini sabah ala bilər. Ya da əksinə. Deyəsən, evdə yaman darxırsan. Başqa nə eləməliyəm, gel dustağıyam da. Hı? Onda sənlə rahat oturub danışa bilərik, de? Nə barədə danışmaq istəyirsən ki? Hər şey barədə. Son bir ayda o qədər hadisələr baş verib ki, adam hiç bilmir hansın desin. Yoldaşın eve qayıdandan sonra seni dedim sevince görərik. Ama əksin oldu. Nə yalan deyim sənə? Əvvəlki hisslər yoxdur ona qarşı. O yalnız uşağımın anası kimidir mənim üçün. Bəs onda niyə boşamırsın? Elə bilirsən, asandı. Yaşar bilsə. Atam bilsə ki, mənim dilimdən bu söz çıxıb, ömürlük məni oğulluğundan çıxardar. Yaşar eləyər bunu. Bilsə ki, məsələ qulluqçu barədə. Qulluqçu? Hə, də qulluqçu. Onun bura nə adiyyəti var? O ilə mənim aramda nə ola bilər ki? Bu nə sözü çıxardırsan? Vasif, mənim ayaqlarım işləmir. Gözlərim isə hər şeyi görür. Mən bu məsələnin dərinliyinə getmirəm, deyirəm ki, bəlkə özün Diyanasın. Bizə ayıbdır. Bizə yaraşmaz oğlum. Mama, bu axır vaxtları baş verən hadisələr mənim başımı xarab eləyib. Sən də bu gülməli şeylərdən mənim üstümə gəlmə. Mən qulluqçuya baxanam. Mən şübhələnirdim. İndi isə tam əmin oldum. Bax, görürsünüz ki, nəticələr dəyişməyib. Bu qədər müalicə nəticə vermədi. Mən yenə cəhd eləmək istəyirəm. Biz prosedurları yenə də təkrar edə bilərik. Amma istəyirəm başa düşəsiniz ki, bunlar heç bir nəticə verməyəcək. Təəssüf, sizin uşağınız ola bilməz. Bəs süni mayalanmam? Mən istəyirəm sizə yardım edeyim, amma madəm ki, siz yoldaşınızla birgə bu qədər uşaq həsrətindəsiz,
Niye uşaq evlatlığa götürmürsünüz? İstəmirəm. Mən ancaq öz uşağımı istəyirəm. Onda sizə qalır Allaha dua eləmək. Biz əlimizdən gələn elə. Oh, Yaşar! Yatsaydım heç yuxuma da girməzdi ki, sən bura mənim ofisimə gələsən. Yəqin nəsə vacib bir iş var. Hə, doğrudan, mənə demişdilər axı, sənin şirkətin dağılır deyəsən, elə deyil? Onu sənə kim deyibsə, çox böyük qələt eləyib. Onda bura niyə gəlmişsən? Amma demə ki, məni görməyə gəlmişsən, mənim üçün darahmışsan. Mənim sənə işgüzər təklifim var. Deyirəm də, sən elə-belə gəlməzsən. Buyur, buyur. Özümü yığışdır, Əkbər. Təlxəyliyə mənim nə vaxtım var, nə də hövsələm. Əməkdaşlıq təklif edirəm sənə. Əvvələ sakit ol. Bura mənim ofisimdir. Deməli, əməkdaşlıq təklif edirsən. Amma onu bilirsən ki, şərtlər mən dediyim kimi olacaq? Bilmək olar sən nə istəyirsən. Deməli belə, əgər indi mən sənə kömək eləməsəm, sənin şirkətin tamamilə dağılacaq. Amma sənin baxdın var. Bugün mənim çox gözəl əhval-ruhiyyəm var. Odur ki, mən sənə yox demirəm. Buyur. Səhmlərimin 20%-i sənin. Aha. 20%-i. Əvəzində isə sən şirkətimin bütün borclarını bağlayacaqsan. Yaşar, sən mənə nə hesab edirsən? Mən artıq 30 il bundan qabaq Əkbər deyiləm. Hər şey dəyişib, mən də dəyişmişəm. Bu şirkəti mən öz əllərimlə qurmuşam. Sənin kimi başqasının şirkətini əlindən almamışam. Əkbər, sənə dedim axı yığışdır özünü. Elə bilirsən, həmin gecə yadımdan çıxıb, indi də gözlərimin önündədir. O qadının göz yaşları, yalvarışları, hələ Cavanşirin yoxa çıxmağı, o vaxt sənə mani ola bilmədiyim üçün hələ də özümü bağışlamıram. Onda sən mənə aldatdın. Cavanşirin şirkətini özünə götürdün. Mənəsə dirsəyini göstərdin. İndi belə olmayacaq. Yaxşı. Mən sənin borclarını bağlayacağım. Amma əvəzində sənin şirkətinin səhmlərinin 50%-i mənim olmalıdır. Hə? Nə deyirsən? Əməkdaşlıq eləyirik, ya yox?
Gözəl güllərdir. Maşallah, yaxşı qulluq edəmişsən bunlara. Nigar? Nəsə olub? Yorulmadın özünü mələk kimi göstərməkdən. Elə bilirsən, bilmirəm sən necə fritəsən. Bilirəm, yaddaşımı sənə görə itirmişəm. Nəyə layiq edilsə, onu da aldın. Sən ona görə polisə vermirdim ki, öyrənə bilim, niyə mən öldürmək istəyirdin. İndi mənim üçün maraqlı deyil, cəzanı artıqlaması ilə alacaqsan. Bu məsləhətləri sənə Kənanın verir. Sənin deyəcəklərin varsa, mənim də bildiklərim az deyil. Hər şey bilirəm. Əlimdə sübutlarım da var. El eləmək ki, səni buradan rədd eləsinlər. İsmailin də özünə ömürlük həsrət qalasan. Bir də mənə əl qaldıranda yaxşı-yaxşı fikirlər. Sən bunu eləməzsən. İnan mənə, mən bundan da bir şeylər eləmişəm. Ona görə də öz yerimi yaxşı bil. Bilirəm. Bilirəm ki, sənə çoxlu pul lazım. Atalım malicəsi. Aha, başa gəlir. Bilirəm. Verəcəksin o pulu. Amma əvəzində sən elə eləyərsən ki, o qız heç nə bilməz. Bəs mən oyunla necə görüşəsən? O sənlik deyil, o istəyir. Sən sadəcə dediyimiz vaxt, dediyimiz yerdə olmalısın. Bəs sal. Ha? İndi isə get İlyasla görüş. Nə lazımdır sən deyəcək? Hə, pulu deyir ondan alarsın. Allah, çox sağ olun. Aysin, Ali ilə Zeynal, anıversin arasında aşırma, tez ol. Gəl. Sən sənə özü, kimsən sən? Bütün günü dava dalaş, başqa şey bilmirsən, hə Zeynal? Yaxşı edirəm. O kimdir sənə evə yoxsar? Kim deyə sənə yanında gəlir? Sənə nə var? Bax, sənin evə lazım. Kim mənim dostumdur, kim məni evə ötürür, özüm bilərəm. Sənə nə? Nə tez soydun, sən mənlə? Özün elədin. Bilirəm. Amma bu o demək deyil ki, sən mənim necəsin elə də davranasan. Biz oturub söhbət eləməliyik, başa düşürsən mənə? Heç bir söhbət eləyəsi deyilik, mənim sənə heç bir sözüm yoxdur. Düz deyirsən, siz elə bir-birinizə yaraşırsınız elə. İstədiyin hər şey vardı onunla. Ən azından sənə qədər yalancı deyil. Nigar, sənə demişdim axı heç kimə inanma. Kənan da sənə aldatdığını bilirdim. Bəs niyə mən heç nə demirdim? İstədim özün dostunla düşmənini tanıyasın. Uşaq döyüsün ki. Bir də mən o vaxt sənə desəydim, onsuz da mənə inanan deyildi. Düzdür. Ona olan sevgim gözlərimi kör eləmişdi. Sən də onu sevirsən. Unudacağım. Həmişəlik unudacağım. Hər şey yaxşı olacaq, qorxma. Mən sənin yanındayım.
Heç nə yaxşılığa doğru getmir. Bugün Kəmalə ilə sözləşdim. Yaddaşımı itirməyimin səbəbkarı oldu. Heç nə xatırlamırsan? Sən onda evdən çıxanda mən səni izləyirdim. Gördüm şəhərdən kənara gəlsən, ona görə də arxanca gəldim. Biləndə Kəmalə ilə görüşəcəksən, lap şübhələndim. İzlədim səni. Sonra gördüm Kəmalə ilə söhbət edirsən. Kəmalə əlindəki dəmir parçasını sənin başına vurdu. Sən də yıxıldın, işini itirdin. İstədim yaxınlaşım, kömək edim sənə. Baxdım, tanımadığımız adamlar müdaxilə elədi səni, xəstəxanaya götürdülər. Mən də arxalarınca gəldim. Orada da yaşayan adamları gəldi. Ona görə yaxınlaşa bilmədim səni, tərk elədim oranı. Amma indi biz bir yerdə ya, əsas odur. Bir də atamızı oradan xilas eləyəcəyik. Bu çox vacibdir. Bəs bu necə olacaq? Ev hər yerdən qorunur. Sən bunu mənim öhdəmə bırax. Özünü necə hiss edirsən? Sənə nə? Nədir? Qorxursan ki, arvadın zəngirlər? Heç olmasa bircə dərə məni Güləriz qarşıladı. Güləriz olmağa səbəb qoymusan ki. Qaç qızımız, hə? Sən mücbatından qızımızla görüşə bilmirəm. Sən onu mənim əlimdən aldın. Ona görə də sənə ən böyük hissim nifrətdir. Sof, mən heç kimi, heç kəsi əlindən almamışam. Özüm bir olmaq istədim. Yandan çıxıb, xatırladım. Dönə-dönə, neçədə bir mənə yalvardın ki, qızı özümlə var, hə? Çünki istəmirdim ki, o mənim gördüyüm günləri görsün. Bilirdim ki, sənin yanında daha yaxşı həyat görəcək. Ürəyi buz kimi saxla. Əmin ola bilərsən, ömrümün axına kimi. Hər zaman qızımın qayğısını çəkəcəm. Onun qulluğunda duracaq. Necədir o? Necədir? Bilirsən, hər gün elə hərəkətlər olur ki, turşunu səni xatırlar. Heç olmasa şəklin gətirəydin, üzün görərdin. Olmaz, olmaz. Qətiyyət olmaz. Nə qədər az bilsən, bir o qədər yaxşıdır. Sənin üçün yaxşıdır. Çox qəddarsan. Mən axı onun anasıyam. Bunu sən bilirsən, bir sən bilirsən. Bir, mən bilirim, bir də o. Axıracan da belə olacaq, heç kim bilməyəcək. Yadında saxla.
Velahır sen bir zibilini tapacağım. Sen bütün gün evde görmeye adama garibe gelir. Görürsen bu evde bir adam tapılacak, benim evde kalmam başıma vurmasın. Yok, onu demek istemirdim Vasif. Yani görürüm sen de darıxırsan. İstirsen düşey hayatta güllere su veri. Eğer tabii ki sen de vaxtın varsa. Onsuz da bir iş görmürdün. Yok, üstü başımı batırmak istemiyorum. Anladım. Sen bana fikir verme. Arada özüm de bilmirəm nə danışıram. Könül. Bəli, Sevil xanım. Seni çok gözleyeceğim ben. Üzür istəyirəm. Apar otağa. Bugün olanlara göre bağıştım. Doğrudan söz tapa bilmirəm. Mən istemezdim böyle olsun. Ne o, sen niye şunu yapıyordun? Sadece o neyin edeyini bilmirdi. O yerinde kim olsaydı, yani o haldan yere gelecekti. Işte. Başa düşmedim. Yani burada başa düşmemenin ne var axı? Ama başa düşürdü ki o hallıdır. Ali, ne danışırsan sen? Zeynal narkoman falan değil. Aysel, bəsdi də Zeynal narkomandı. Uşaqsan sən. Mənim uşaqlıq dostum elə bax o zəhrimar üzündən getdi. Bir də ki, bunu yadında saxla ki, bu zəhrimarın içində girdinsə, çətin ki, axır ölüm olsun. Aysel, sen daha yaxşı olabilirsin. Aslında ben sana bir şey demek istedim. Ben sana istedim. Ali Diyan. Ne oldu? Hiç ne deme. Cümleni tamamlamayıc. Yaxşısın Aslı. Sen hakikaten çok yaxşı insansın, çok yaxşı dostsun. Çok sağ ol, hemşe benim yanımda olduğuna göre. Doğrudan çok aziz insansın. Neyse, ben geçsem yaxşıdım. Qoy mən yola salım da səni. Yox, buracan ötürdüm bəsdi. Qoy maşınla yola salım. Ehtiyac yoxdur, əlim. Sağ ol, aşıya görə. Sen burada, benim otağımda ne edersin? Hiç kompüter lazımydı. Hele böyle bakırdım. Bir de benden icazesiz bu kompütere dokunma. Ne oldu Ekber müəllim? Yaşar'la partner olanından itirib axtarmırsınız. Sizə kömək eləməyim nə tez yaddan çıxdı. Mən belə hörmətsizliyi xoşlamıram. Yaşar məni saymadı. Gördünüz da nə oldu? Nə
Mənə də qorxu gəlirsən? Yox. Sadəcə deyirəm, mehriban olaq. Biz axı dostuq. Düz demirəm. Hə? Dostuq. Düz deyirsən. Bu nədir o? Oh! Oh! Alo! Kemal, biz görüşməliyik. Danışa bilmirəm. Mən ondan gətir. Pulu demirəm, o birisindən deyirəm. Gözləyə bilmirəm! Tez gətir ondan. Yoxsa bilirsən, neyəcəm. Bu istədiyimi almasan, bilirsən də neyəcəm. Gözləyirəm, gözləyirəm. Misal, deyəsən, sən deyən düz çıxdı. Bilirəm, indi fikirləşirsən ki, burada nə işin var. Belə başa salım səni. Bizim səndən ümumi düşmənimiz var. Ona görə də güclərimizi birləşdirsək, yaxşı olacaq. Nə istəyirsən məndən? Xoşum gəldi. Görürsən, tez başa düşürsən. Biz səndə yaxşı yola gedəcəyik. Mən səni ikinci dəfə də görürəm. Ona görə də heç gözləmə ki, mən sənə etibar eləyəcəm. Heç etibar eləməyə lazım da deyil. Mən deyənlər eləsən, bəs eləyir. Sən Nigarı Kənandan uzaq tutmağa çalışırsan. İstəyirsən ki, ondan uzaqlaşsın. Mən isə onu ailəmdən rədd eləmək istəyirəm. Ona görə də biz ikimiz güclərimizi birləşdirsək, ikimizin də xeyrini olacaq. Yenə də, sən Nigarı ailədən qovsan, o yenə qaçıb gələcək Kənan yanına. Gəlməyəcək. İnan mənə, gəlməyəcək. Əgər bu iş baş tutsa, sən onun üzrünü bir də çıxıb görməyəcəksin. Mən nə xəbər gözlə? Alo. Nigar xanım, axşamınız xeyir. Elçin doktoru danışan, tanzın həkimi. Eşidirəm, həkim. Nə olub atama? Yox, atanıza heç nə olmayıb. Atanıza əməliyyat hazırlaşır. Nə əməliyyatı? İstişat xəbərim var. Atanız üçün donor tapdıq və müalicənin ödənişi keçirildi. Bəs ödənişi kim eləyib? Bu haqda məlumatım yoxdur. Əsas odur ki, biz indi əməliyyatı alacaq. Yaxşı, onda gəlirəm. Gəlməyinizə ehtiyac yoxdur. Onsuz da əməliyyat uzun çəkəcək və ondan sonra atanızın özünə gəlməsinə vaxt
Tələsmə. İşim var səndən. İstəyirəm bir məsələdə mənə yardım eləyəsən. Mən sizə kömək eləməyəcəm. Lap yox. Onda mən də düşürəm Yaşar müəllimin yanına. Ona hər şeyi danışıram. Məncə onun özünə də maraqlı olar. O yatan evdə nələr baş verir. Sizə görə Vasif işindən doldu. Daha nə istəyirsiniz, ə? Bağlayın da bu məsələni. Birincisi, Vasif mənə görə yox, özünə görə işindən oldu. İkincisi də ki, o mənə razı saldı, amma sən elə qalmışsan axı. Ona görə də sözümə qulaq as. Nə istəyirsiniz? Ay, sağ ol. Deməli belə. Sən Yaşar müəllimin otağına girib çıxırsan tez-tez. Təmiz dişlər aparsan da. İstəyirəm ki, sən orada olanda onun kompüterinə girib mən dediyim məlumatları çıxardıb mənə verəsin. Əgər Yaşar müəllim bilsə... Sən deyilə ki, bilməz. Bax, sən ağıllı qızsan. Bir də ki, bu ikimizin arasında balaca sirr olaraq qalsın. Yaxşı, sabah sənə xəbər gözləyir. Necə oldu ki, mən bu qədər səhv elədim? O qədər şey itirdim ki, indi bunların hamısını necə geri qaytarım? Heç yaxşı ana da ola bilmədim. Necə heç nə olmamış kimi yaşamağa davam eləyəm.